Bakıda bir neçə cibgir saxlanılıb. Daxili İşlər Nazirliyindən ATV xəbərə verilən məlumata görə avtobuslarda və dayanacaqlarda cibgirliklə məşğul olmaqda şübhəli bilinən paytaxt sakinləri Zita Zalateryeva və onun dostu Şavan Bəşirov saxlanılıb. Onların müxtəlif vaxtlarda 11 nəfərin cibindən pul, mobil telefon və digər qiymətli əşyalar oğurladıqları məlum olub. Belə ki, sıxlıqdan istifadə edən Zita sərnişinlərin cibinə girib, oğurladığını isə tez Şavan Bəşirova ötürüb. Onların bir neçə belə əməli gizli kameraların obyektivinə də tuş gəlib. Yaxalanan cibgirlər ifadələrində bu yolla əldə etdikləri pul kisələrindəki maddi vəsaiti götürdükdən sonra sənəd və bankomat kartlarını yandırdıqlarını, mobil telefonları isə müxtəlif mağazalara satdıqlarını etiraf ediblər. Daha bir cibgir isə Sumqayıtda saxlanılıb. Şəhər sakini Tural Həsənov da Bakıda cibgirlik edərkən kameraya düşüb. Araşdırmalarla məlum olub ki, o paytaxt ərazisində son bir neçə ay ərzində ictimai nəqliyyatda dayanacaqlarda 14 nəfərin cibindən, həmçinin əl çantasından pul, bank kartları və sənədləri oğurlayıb. Saxlanılan zaman Tural Həsənovun üzərindən 5 qrama yaxın psixotrop maddə olan metamfetamin də aşkar edilib. Faktlarla bağlı araşdırmalar davam etdirilir.